Verilişin adı neydi? Sualım var. Salam, sabahınız xeyir. Mən Hikmət Rəhimov, aktyor, rejissor. Teleseherin sualım var rubrikasının. Bu dəfəki qonağım mənəm. Çox sağ olun dəvətə görə. Mən sizə baxım danışım, yoxsa bura baxım danışım. Belə rahatdır. Sualların hamısı buradadır və çalışacağım ki, tam səmimiyyətimlə sualları düzgün cavablandırıb. Başlayaq. Uğur ağacında sizin adınız hansı hissədədir? Kötüyümdə. Yes. Film çəkilişlərində ən maraqlı məqamlar. Maraqlı məqamlar. Həm maraqlıydı, həm də həyəcanlandırıcı. Bu olub 2016-cı ildə 3-cü günün adamı filmin çəkilişlərində İsmailidaydıq. Orada bir şəng atılma səhnəsi var idi. Mənim Respublikanın əməkdar artisti Rasim Cəfərlə, deməli, mizam belə idi. Yuxarıya fişəng atılmalı idi. O fişəng səmada partlamalı idi və işıq əmələ gəlməli idi və biz o işıqda qaçıb bir çökəklik var idi. O çökəkliyə Rasimlə tullanmalı idi. Hazır, biz də hazırıq. Fişəngi atdılar və fişəng göyə qalxdı və həmən o sürətdə də əks istiqamətdən Rasimlə bizim üstümüzə gəldi. Arxada komandaya dəydi, sonra fövqəladənin işçilərinə dəydi və getdim meşədə partladı. Gecə saat 2-də bir çəkilişə atmayla verdi və aləm dəydi bir-birinə və bəlli oldu ki, bu fişəngin çox xeyli vaxtı keçib. Yo, çəkdi. Tarixi təzə olan fişəngdə atdılar. Ondan qabaq deyiblər ki, yəqin skladda qalıb, bunu propelin əldən çıxardım. Yaşama sevinciniz nədir? Mənə elə gəlir ki, həyat çox gözəldir, onu yaşamaq lazımdır. Bütün uğurları, uğursuzluqları, asanlıqları və çətinlikləri ilə. Sadəcə yaşamaq lazımdır. Hər şey yaxşıdır. İnsan hər günə şükür eləməlidir və yoluna davam eləməlidir. Növbəti. Hikmət Rəhimov çox gəzir, öyrənir, yoxsa yerində müşahidə edir? Deyim ki, çox gəzirəm və yaxud belə səyahətlərdə oluram, yalan demiş olaram, amma yerində müşahidə bu mənlikdir. Yadımdadır ki, biz İncəsənət Universitetində təhsil alındı, bizim müəllimlərimiz deyirdi ki, ictimai nəqliyyatda, yolda, hər hansısa bir yerdə olanda insanlar var da bizim ətrafımızda və sərasər siz onları müşahidə edir. Yerində müşahidə indiki durumda daha mənə əlverişlidir. Yaxşı səsiniz var, üzünüzümə edə bilərsiniz. Bilmən, bunu bilənlər bilir ya yox. İncəsənət Universitetində oxuyanda biz səs yarışması var idi və biz ora getmişdik 8-10 nəfər uşaq. Hamı kəsilmişdi, mən 2 turu keçmişdim. Sadəcə olaraq mənim istəyim və marağım bilavasitə aktyorluq sənəti idi deyə müğənnilik bir o qədər zövq ala bilmədiyim bir peşə idi. Hələ öz işi ilə məşğul olsa daha yaxşı olur. Siz elə düşünürsünüz. Onda mən sabahdan başlayayım oxumağa. Apatiya lazımı dəyərini aldı mı? Bu gözəl sual. Aldı. Son 15-20 il ərzində Azərbaycan kinosunda bir film ətrafında 50-yə yaxın media, yəni burada televiziyada gedir, saytda gedir, müxtəlif ziyalı düşüncə, fikir adamları bu qədər müzakirə və bu qədər yazı olmamışdı. Mənim və Apatiyada işləyən bütün komandanın uğuruydu. Gələcək planlarınız. Gələcək planlar çoxdur, amma indiki halda Apatiya 2-nin senarisi üzərində işləyirəm. Bunu bir ekskluziv burada deyim. Bu sualdır. Bu sualdır, nədir bu? Mənə elə gəlir ki, hamının əməl dəftəri dünyaya gələndə belə olur. Sonra burada yazılar əmələ gəlir. Çalışmalıyıq ki, burada çox qaralama olmaz. Siz o montajda kəsəcəksiniz. Teatrlardan küsmüsünüz. Bir neçə il bundan qabaq bu sualı versəydiniz, bəlkə də bu fikrinə razılaşaram. O, indi sadəcə maraqlı deyil. Aha, sonuncu sual. Hansı kompleksiniz var? Mən həyatda biraz utancaq və komplekslərim var. Bunu baxmayaraq, bizim peşəyə aidiyyatı yoxdur bunun. Mənə həmişə yaxınlarım deyirdi ki, səndən bu xasiyyətinə görə aktyor olmaz. Gərək aktyor biraz üzdə olsun falan. Çəkiliş meydanında hər hansısa bir mizanı icra eləyəndə artıq bütün o utancaqlı və kompleks nədənsə yox olur, birdən yoxa çıxır. Niyə də yəni? Minnətdaram sizə, dəvətinizə görə və sizin bütün heyətə. Çox xoş oldu. Uğurlar sizə. Sağ olun, minnətdaram.